Öyle bu sen hoş çağırmışsın. Hemşe sen gelesen. Sana da mı koyalım? Muhabbet çömeğe geldi. Buradan salamlıyorum. Sakalımızı, çanımızı, babamızı. Bugünkü temadan denemen girişeriyim. Bundan sonra arızalıkları sen ödeyeceksin. Hem kazalı ritm üstünde çalınır, hem koş şapalakta. Sifte koş şapalakta görselim, sonra kazalı da görselerim. Hamısı ölçüde, hamısı da öz yerinde. Yani yenə derim, Eldəniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmiroslar Mədəniyyət Sarayı, qapısı xalqının balalarının üzünə çıxdı. Həmişə biz hazırıq, dahilərdən sənət örgənib və xalqının balalarına sənət örgətmək. Ülü bana sağ ol. Razı qaldın, mən də razı qaldım bir mənim. İndi evə gedəndə, indi yəqin ki, baba da sən qiymətini verəcəkdir. Buradan gələ, Kamil babamızı salamlayıram. Aksaqqalımızdır, gözəl sənətkardır. Sağ olsun, keçirə bilərsən.